Gəncə ölkənin tarixi şəhərlərindən biri kimi mühəmmiyyət daşıyıb. Bu şəhər Azərbaycanın tarixində bir çox hadisələrə şahidlik edib. Bugün şəhər sakinlərinə Gəncə paytaxt olsun mu sualını verdik. Cavablar və yanaşmalar müxtəlif oldu. Əsas məsələ odur ki, Gəncənin paytaxt olmağa potensialı varmı? Gəncə şəhərinin imkanları olduqca genişdir. Bu hər zaman belə olub. Hava limanı, dəmir yolu, vağzalı universitetlər Gəncəni ikinci böyük şəhər kimi diqqətə saxlayıb. Vaxtı ilə Gəncə həm də sənaye şəhəri olaraq tanınıb. İndi fəaliyyəti tam və ya qismən dayandırılan zavod və fabriklərin yenidən işləməsi Gəncəyə olan axını da özü ilə gətirə bilər. Niyə ki sənmi? Olub da bir vaxtı. Demokratik Respublikan paytaxtı olubdur. Xeyr, olmasın. Yollar pis günlədir. Yəni, yollar, şəraitlər, küçələr çox pis günlədir. Bərbat günlədir hamısı. Ona görə məncə olmaz. O işlər görüləndən sonra bəli, ola bilər. Olub da vaxtında. Olub, nə hər şey ola bilər. Nə olub ki, paytaxt olsun. Tarixdən paytaxt olub, Bərdədir, buradır. Bunlar demək vaxtında olub. Olsun, can olsun, nə fərq olar. Gəncə şəhər tanınmış şəhərdir. 4000 il, 5000 il tarixi var. Bütün dünyada tanınır. Dünyadakı olmasın. Hətta məncə olmalıdır. Əslində, tarix oxuyanla bilir ki, əvvəl də Gəncə şəhəri idi. Gəncə də olsa, keşkə lap yaxşı olardı. Əslində, mərkəzdə deyə məncə Gəncə daha yaxşıdır. Coğrafi cəhətdən daha əlverişlidir, nəinki Bakı. Çox yaxşı vəziyyətdə olduğunu demək olmaz. Onun görə yaxşı olardı ki, Gəncə olsun, Gəncədə düzəlişlər çox olsun. Hətta Bakıdakılar Gəncəni şəhər kimi də görmür, nəinki paytaxt. Onun görə Gəncə olmaq yaxşı olardı. Dünyada da bu cür təcrübələr çoxdur ki, ölkələrin əhalisi artdıqca, iqtisadiyyat inkişaf etdikcə paytaxtı dəyişilə bilir. Məsələn, Türkiyə, Amerika Birləşmiş Ştatları misal göstərmək olar ki, bu ölkələrdə ən böyük şəhərlər deyil, alternativ şəhərlər paytaxta çevrilib. Amma bir məqamı da yaddan çıxarmaq olmaz. Bəzi infrastruktur işlər mütləq aparılmalıdır. Şəhərdə yol və digər bənzər problemlərin aradan qaldırılması başlıca şərtdir.